bəlaya dünyanın tərkib hissəsi kimi baxın. Necə dünya müvəqqətidir, bəlanın da ömrü müvəqqətidir. Bitəcək, qutaracaq. Allah dünyaya ad verən deyib, mən kənə yuridul acilə, acilə deyir, ötəri dünya. Yəni, bəlasız ötəridir bunun. Hər şey ötəridir bunun. Yaxşı. Bir dənə də lap belə yaxşı bir söz deyim sizə. Bəla gəlirsə, biləsiz. Nəsə alıb aparırsa, əgər dözümlü iradəli olsun, nəsə verəcək Allah sizə. Demirəm, aldığını elə qaytaracaq. Məsələn, o övlad alıb, elə övlad verər. Ola bizim elə eləməyəcək. Amma başqa yerdən başqa bir iş görəcək Allah. Başqa yerdən bir Allah başqa bir iş görəcək. Elə bir adam çıxartacaq qarşıva ki, sənə o adam lazım imiş. Sənə neynəsin? İstiqamət versin, Allaha çatdırsın. Baxsan həyatı va, o itkiyə səbri eləyəndən sobu çıxdı qabağa. Musa Xızırı nə zaman tapdı? Quranda bir dənə gedin, bax o, deyir, yorulduq, nə qədər gezdik, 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 yorulduq, axırda Xızır çıxdı. Çətinliklər nəsə çıxdı? İnsan bunu bilsin ki, Allahın qurduğu sistemdə müəyyən o çətinliklər ki var, biri gedəndə birin olar, başqa bir yerdə Allah verəcək, bu Allahın qaydasıdır. Ola bilər, nə salar, özünü Allah sənə verər. Nə salab, Allah özünü verir. Quranda bir dənə ayə var, mən deyim onu sizə, eşidmişsiniz bəlkə də. Əmmən yücibul müstərrə izə dəahu və yəqşifussu ayəd, müstərr. Deyim, müstərrə görəsən kim cavab verər? Əmmən yücibul müstərr. Allahdan başqa müstərrə kim cavab verir? Müstərr bir üstündə deyil. Müstərr zərər kəlməsindən götürülüb. Bir zərər var, zərər. Elə bir zərər və ziyandır ki, insan ondan üzləşəndə mübarizə aparıb özündən dəf eləyə bilir. Elə bir çətinlikdir. Biraz dayandın, dəf eləyirsən. Buna deyirlər zərər ərəblər. Bir də var istirar. İstirar nədir? Elə bir bəladır ki, onunla mübarizə apara bilmirsən, qabağında təslim olursan, gələyib dözəsən. Buna deyilər istirar. O zərərlə, bəlayla üzləşənə deyilər ərəblər müstər. Yəni, dayanırsan Allahın qabağında, deyilsən ki, mənli deyil. Bu halətə deyilər müstər. Yəni, bu pet cür alınmır. Bütün həkimlər yox deyib. Yəni, elmi hesablamayı ilə bu alınmaz. Bunu bağlayın məsələni. Bala nə deyirlər? Müstər. İnsanın bəzi vaxt Allah müstər edər. Nə üçün? Bir dənə bu cümləyə üçün. Əmmən yücibul müstərrə izə dəahu. Bəşər üzünü tutsun Allah hadisin. Mənə kim cavab verər? Onda Allah özünü ona verər. Ya müşkülünü həll eləyər, ya özünü ona verər. Diqqət elədiniz. Allahın qaydaları var. Allahın qaydaları var. Burada iki dənə qeyd yazmışam. Bu çox mühüm idi. Mövzunu səhv anlamayaq. Baxın, çətinliklə üzləşmişik, bəlayla üzləşmişik. Bu o demək deyil, ha. Bir nəfər bir nəfərə pisliyə eləsin. Sonra üçün sən səbr elə. Səbr elə. Özün evdə məsələn, ailədə məsələn. Misalda, ailə üzvlərindən biri o birinə zülüm edir, səbr elə də. Əli səbr eləyib, məsələn, xanım kişiyə deyə, kişi xanıma deyə. Mən sənə pis deyiləyim, sonra deyim, səbr eləməlisən sən. Belə şey yoxdur. Bu bir məsələ. Bu anlama gəlmir o. Mən sənə pis deyiləm, sonra sən səbr elə. Sonra sənə deyirəm, səbrli olma, bir sənə qədər savabı var. Bu deyil. Yaxşı. İkinci tərəf. Səhv başa düşülə bilər. Səbr et deyəndə o demək deyil ki, çıxış yolları axtarma. Əksinə, boynuma nə düşür, onu icra elə. Səbr bu deyil ki, insan çıxış yolları axtarmır, boynuna düşəni icra eləmir. Yox, vəzifələri, ilahi vəzifələri icra eləyirsən, çıxış yolları axtarırsan və amma səbirlisən. Dizdərvi nanəcibin qabağında qoymursan yerə. Misal, hə? Səbirlisən, dözümlüsən. Yaxşı. Bu iki qeyd, bu bir məsələ.
Dördüncü məsələ. Dördüncü məsələ budur ki, əziz Allahımız xüsusi bir hidayət nəsib eləyər. Xüsusi niyər? Hidayət nəsib eləyər, səbirli olsuz. Bunları düşünəndə insan başa düşür. Baxın ayə. Ulaikə aleyhim salavatun min Rabbihim və rəhmə və ulaikə humul muhtədun. Səbirli insanlara mən salam dualarım var, salavatun cəmdir. Salam dualarım var. Ondan sonra xüsusi rəhmətim var və ulaikə humul muhtədun. Onlar hidayət olunmuşlardır. Muhtədi. O bunu da açmışsın. Bir var məhdiyyun, hidayət olunmuşlar. Bir də var muhtədun, çox hidayət olunmuşlar. Bir var qədir, qüdrətdir. Bir də var müqtədir, çox qüdrətdir. Deyişdi kəlam. Qədirlə iqtidarın fərqi var. Bir var qədirəm, qüdrətliyəm. Bir var müqtədirəm. Allahın adlarına biləndir, müqtədir, çox qüdrətli. Bir var məhdi, hidayət olunmuş. Bir də var muhtədi. Muhtədi, yəni çox hidayət olunmuş. Bu, hansı hidayətdir? Bu, Əllamə Təbrətəbainin Əl-Mizanda dediyidir. İsal iləli mətlub. Bu, elə bir növ hidayətdir ki, burada gəlir kimsə əlindən tutur, aparır, qovuşdur Allah. Yolu göstərmirlər, ünvana çatdırırlar. Buna deyirlər, muhtədi. Allah deyir, əgər səbrini möhkəm olsun, ilahi vəzifələri bir icra eləyən, səni mühtədi eləyərəm, çıxardaram qovuba bir nəfəri, tutub aparıb çatdırarsan Allaha. Yaxşı, insan görsən nələr yatıb bu mövzuda, insan bunları anlayar. Bunları anlasa insan başa düşər ki, doğrudan da nədir? Bəli, böyük inayətlər var. Və bu arada mən bir sözlərə deyim sizə. İstəyirsə səbriyüz, bəlkə də bu praktik tərəfə keçdiyi hər halda, praktik üçün başqa sözlə deyəcəm. İstəyirsə səbirli olasınız, səbirli olmaq üçün xırda problemlərə insan gəlir vaxtında səbr eləyə ki, dözümlü ola ki, böyüklər gələnə dözə bilə. Başa düşürsünüz, nə demək istəyirəm? İnsanda səbir əxlaq ustadları buyurur ki, mələkə olmalıdır. Mələkə nə deməkdir? Yəni, canına hopur. Da rahat günahla üzdəşi çəkinə bilir. Bir o çətin çəkinmək, bir o rahat çəkinmək. Buna deyilən mələkə. Bir var, insan rahat şəkildə düz danışır. Bir də o çox çətinliklərdən keçə-keçə düz danışır. Bir var, insan rahat gözünü yumur haramdan. Bir də var, o qədər əzab-əziyyət, nə qədər subhanallah, əstəğfurullah deyə də axırı gözünü yumur harama baxmır. Rahat yumsa olar mələkə. Ona əxlaq ustadlara mələkə deyil. Bəzi vaxt səbr insanda mələkə olur. Deyir, ustadlar nə deyir mələkə olmasını? Deyir, o çətinliklər ki, gəlir insan o aza dözə-dözə, ilahi vəzifəsini icra edə. Get-gedə səbr səndə mələkəyə çevrilir. Daha böyük gələndə dözə bilirsən. Baxın, bir də nədirsə? Fil bəlai tuhtazu fəzilətu səbr. İnsan bəla vasitəsilə səbri cəm eləyər, toparlayar bir yerə. Toplayırsan bir yerə. Sanki o səbri yığırsan vücuduva. İmam Baqıraqı görür nə deyir. Mən la yu'addi səbrə li nəvaibi dəhr yə'ciz. Əgər bir insan həyatında olan o çətinliklərə səbr eləməsə, sonda aciz olar. Nə deməkdir sonda aciz olar? Böyüyü gələndə də aciz qalarsan, yıxılarsan yerə. Amma vaxtındakilərə dözsəydün, bizim böyük müşküllərimiz keçmişimizə qayıdır. Keçmişdə olan müşküllərimizdir bizim. Onu keçmişdəki insan müşküllərini doğru dürüst həll edə bilsə, bu böyük müşküllərlə inə bilməzdi, səbirli və möhkəm olardı. İnsan dözərdi bəzi şeylərə. Bir dənə hədis də oxuyum sizə. Maraqlı bu da hədisdir. Buyurur, məsum buyurur. Bu hədis budur ki, elə ki, Qalə səbru lissəlatı və zəkatı vəl bir insanı ki qəbrə qoyurlar. Namazıdır, zəkatıdır, yaxşı əməlləridir, gəlib canlanar insan ətrafında. İndi ona səhnədir, necə aləmdir, valla nə deyim. Hamı zaman görəcək. Bərzəxtdir də, insanın əməlləri neynir, canlanır gözünün qabağında. Hərdən yuxuda olub da, əməllərimiz gözümüz qabağına gəlir.
bir başqa cür. Orada da bir aləmdir də. O mükaşifə dedi, mən nə deyim burada indi? Yaxşı. Deyir, yaxşı əməllərinə də namazdır, zəkatdır, yaxşı zəkat, yaxşı əməllər canlanır. Orada deyir, səbir olaraq qayıdır ki, qalə səbru lissəlatı və zəkatı vəl birri. Səbir üzünü tutur olaraq. Dunəkum sahibəkum, fə in əcəstum ənhu fə ənə dunəh. Birdən alındıra bilmədiniz, kömək eləyə bilmədiniz sahibinizə, mən varam, ana rahat olmayım, buradayım. Yəni, siz bacarmadınız, mən gələrəm. Gör, nə qədər mühümmüymüş səbir. Əgər birdən gördünüz, nəsə alınmır, köməyiniz, gücünüz zəifdir, mən varam. İndi o namazlar ki, tam hüzurla qılmamışıq, o namazlar da zəifdir axı, insan əlindən tutunar aparsın ki, ərşə qalxmayıb ki, ərşə də aparsın, hədə dünyada fırnalıb o namazlar. Otağından qıl, namaz qıldığımız otağından çıxmayıb ki, tavanı aşmayıb ki, buradan tutsun aparsın bizi ərşə qədər, ərşə əlaya qədər. O namazlar, o zəkatlar və s. Səbir özünü olatsın ki, birdən əgər gücünüz çatmırsa buradayım, mənə rahat olun. Diqqət edin. Yaxşı. Praktik tərəfində deyirəm sizə. Neynəsək, səbrimiz belə deyək də, möhkəmlənər. Neynəsək, bəlalardan, müsibətlərdən uzaq çıxarıq. Bu da bir hədis deyim sizə. Hədis deməmişdən qabaq, səbrun cəmil gəlib hədislərdə, gözəl səbr gəlib hədislərdə. Gözəl səbr eləmək. Gözəl səbr insanın ruhun möhkəmləndirər və müsibətlər qarşısında üzü ağ çıxardar. Fə səbrun cəmil. İmam Baqir ağa buyurur ki, səbrun cəmil nədir? İzah verir. Mən bir dənə izah özüm deyim sizə, son məsumlardan görün çıxarışımı da deyim sizə. Səbrun cəmil nə deməkdir? Hədisdə gəlir ki, buyurur, bila şəkva, şikayətsiz səbir. Şəkva nədir? Şikayətsiz. Şikayət neçə cürdür? Bir, bəşərdən Allaha eləmək. İki, Allahdan bəşər eləmək. Üç, bəşərdən bəşər eləmək. Şikayətlər neçə cürdür? Bir var səndən şikayət eləm filan kəsi. Bir var səndən şikayət eləm Allaha. Bir də var Allahdan sən şikayət eləm. Bu hədistə ki, gəlib səbrun cəmil, şikayətsiz. Şikayətsiz səbir hansı növ səbirdir? Baxın, Allaha özümüzdən kimdənsə şikayət edə bilərik. Bu yola çıxdı. İnsan bəzi vaxtlar Allaha şikayət edər nəfsindən və yaxud insan şikayət edər kimdənsə. Gücü, tabı, taqəti yoxdur. Ya Rəbbəl aləmin, mən bacardığım bu qədədə sən özün kömək, sənə şikayət edirəm ondan. Bir dənə dur. Baxın duaya. Allahumma inna nəşku iləkə fəqdə nəbiyyina. Biz şikayət edirik sənə Peyğəmbərimizin yoxluğundan. Peyğəmbərin yoxluğundan ki, istifadə elədilər bəzi insanlar, bəzi müsibətlər yarandı. Şikayət edirik. Əslində, bu şikayət kimdəndir insanlardan? Kimə? Allaha. Bu normaldır. Bu nəyib yoxdur. İki, bir insan şikayət eləyə bir insandan yeri düşəndə bir insana. İndi ata, ana övladından şikayət eləyir ata evə gələndə. O da o saat gələn kimi yox da, biraz keçsin, bu bitkə çörə yesin, misal üçün. Hələ qapını açan kimi şikayətdən danışmayın. Qo, bir keçsin evə 5 dəqiq, onsa işsizdir gəlib, bu iş güc düşüb yolda tıxaca, o, bu aləm deyib bir-birinə, o kişi girsin 5 dəqiq içəri. Tələsmədə, onu da gəlib, onsa bir-iki saat oturacaq evdə bu. Biraz keçsin, yeməyin vergisin, ondan sonra şikayət eləyin, əyib yoxdur. İndi bir ana şikayət edir övladından ataya, bu da əyib yoxdur. İndi bəzi yerlərdə səhvdir, kimdənsə kimsə şikayət edirsən, bunun da yerləri vardır, indi o yerini tapmaq təyin eləmək. Bu da iki getdi. Hansı şikayət siz səbir tövsiyə olunub? O şikayət ki, insan Allahdan bəşər eləyir. Allahdan gideylənir bəşərə. Bax, bu nə deyiblər hədislərdə şikayət eləmək? Bax, o nədirsə. İmam Baqir ə.səlam buyurur, Qalə zalikə səbrun leysə fihi şəqva ilən nas. Elə bir səbirdir ki, orada insanlara şikayət yoxdur. Məsələn, Allahdan şikayət yoxdur. Allahdan nə yoxdur? Şikayət yoxdur. İnsan gələ Allahdan şikayət edir. Adam Allahdan şikayət edir. Yaxşı. Deyir ki, bir dənə hədis oxuyum sizə.
Həzrəti, böyük insanların xırda əməlinə də Allah fikir verir axı. Da, kiçik insanlar, dərsdə həmişə 2 alan, bir də 3 alsa, müəllim deyir, maşallah yaxşılaşmışsan ha. 5 alan, 4 alan da qınayır onu. Dərs oxumursan valla. 4 alanı qınayırlar, 3 alanı tərifləyirlər. Bu nədir? Yəni, Allah bəzi adamlar o qədər yüksəldi ki, xırda bir məsələ çıxan kimi, bu niyə belə elədi, nəsə? Sən niyə bilirsən bunu? İndi mən indi bunu deyəndən sonra müqəddi mənə qulaq asın. Deyir ki, qalə məsumlardan biri, İnnə İbrahim bəəsə Yaqub ilə rahibin minər ruhban. Həzrəti İbrahim bir nəfəri Yaqubu, Yaqub peyğəmbəri göndərdi bir nəfərin yanına. Ruhban, rahib burada abid, abid kimi tərcümə ediblər. Yəni, abid yanına göndərdi, ged ondan görüş. Fi hacətin bir məsələ ilə bağlı. İbrahim göndərdi kimi? Yaqubu, Yaqub peyğəmbəri, Həzrəti İbrahim. Fələmmə rəəhu rahib, elə ki onu rahib gördü, elə güman elədi həsibəhu İbrahim. Sən İbrahim peyğəmbərsən, rahib görən kimi, abid görən kimi Yaqubu, sən İbrahimsən. Dedi ki, yox, mən İbrahim deyiləm. Mən İbrahim deyiləm, ləstu bi İbrahim, və lakinni Yaqub ibni İshaq ibni İbrahim. Mən İbrahimin nəvəsiyəm. Yox, İbrahim deyiləm, dedi ki, sən. Niyə deyirmiş, indi məsələyə baxın da, niyə buna qayıdım, deyib, sən İbrahimsən? Qocalıb biraz sima baxımdan, Yaqub. Deyirsən, İbrahimsən, yəni, nütöz qocaldın sən. Fəqalə ləhur rahib, fəmə bələğə bikmə ərə minəl kibr. Minəl kibəri, kibər üzr istəyirəm. Sənə nə baş verib, belə qocalmışsan sən? Allah saxlamış, o ürək dirək verən adamlı olur. Biraz adamı görən kimi, biraz xəstələnən kimi, tez adamı, nə olub sən, niyə arıqlamışsan? Adamı bir, onsu da yazıq düşüb dərdə sərəm, o tez adam adama deməz ki, bu hər şey dərdə, niyə adamdır? Bunu adama deməz ki, niyə arıqlamış? Sonra qaçır o yana, bu yana, doğrudan da püskünə qalır adam. Nəsə, bunu keçək. Bu da qayıtdı ki, niyə belə qocalmışsan, nəsən? Kimə dedi? Yaquba. Yaqub peyğəmbər bu normal haldır da. Siz Allah ona baxın. Qal, Allahu əlhəmmu və ləhuznu və suqnu, xəstəlik, dərd, qəm, bu insanların bu çətinliklər. Qocaqdı da məni. Yaxşı, normal bir danışıqdır. Bunu deyən kimi, qurban olduğum Allah... Hətta əvhəlləh iləyik, ya Yaqub, Allah vəhiy elədi Yaquba. Yaqub, dedi, bəli, ya Rəbbən aləmin, şəkəftən ilə libad, şikayət elədi, nə elə bil? Şəkəftəni? Biz gündə deyirik ya bunu, maşallah. Allah bizi ilə ədaləti ilə davranmır ki, fəzli ilə davranır. Bizə çox şeylər keçib, qurban olum ona. Şəkəftəni? Yaqub da başa düşdü. Fəxərrə, sacidən ələ ətəbətil bab. Allahın dərgahında getdi səcdəyə, yəqul Rabbi la'ud. Allah söz verən bir də belə danışmaram. Birbaşa getdi ya səcdəyə. Daha qayda, neynəmişəm, nə məsələ idi bu ad? Yo, Yaqubdur o. Oldu ya Rabbi la'ud, mən bir də belə demərəm. Bitti, qutardı. Məndən bir də belə söz işitməzsin. Allah dedi ki, Yaqub, oldu, mən də qəbul edim sənlə. Gördünüz, insan, belə insanlar da var həyatda. Belə insanlar da var həyatda ki, insan gələk bu ruhiyyədə olsun, bu düşüncədə olsun ki, bəzi vaxtlar çox təəssüf olsun ki, Allahdan bəşər giləylənir, Allahdan giləylənməzdər. Kimdənsə Allaha giləylənmək olar. Kimdənsə yeri düşəndə kiməsə də giləylənmək, şikayətlənmək olar yeri. İndi canımdan xəstələnmişəm, həkimə gəlim şikayətlənməyim ki, deməyim ki, yox, Allah xoş gedməz. Ağrıyan yer vüdünən belə idi. O deyər, mən nə bilim sən ağrın ağrı. O, normaldır o. Orada məsələn, yox, mən deməyim, yox, qardaş ki, xəstəlik, tərdi vüdünə həkimi də çədin, yazı olma ki, nə? Ha, bir də var həkimə deyəsən ki, bu qədər yaxşılıq elədim, Allah mənə niyə belə elədi, bu şikayət. Bu səbri cəmil deyil. Bunu deyiblər ki, qoyun kənara. Əgər Allahdan şikayətlənməsən, Allah sənə güc-qüvvəti çoxaldır.
Bəlalarda yaxşı tab gətirə bilərsən.